Kolumbiyalı narkobaron Pablo Escobar'ın sadık killeri, Popay ləqəbli John Jairo Velasquez Vasquez qatı cinayətkar olduğu haqda kino ulduzu kimi fenomen olub. Publika az xəbər verir ki, bir gün ərzində ən az 5-6 insanı qətlə yetirən cinayətkar Hollywoodda filmlərə çəkilir, kitablar yazır. Yerli telekanallardan biri ondan müsahibə alıb. Müsahibə zamanı Popay özü etiraf edib ki, bu günə qədər o, şəxsən 250 nəfərdən çox adamı qətlə yetirib. 23 il həbsxana həyatı yaşayan Popay bir neçə il əvvəl azadlığa çıxıb. İndi Popay Hollywood ulduzlarından daha yaxşı həyat yaşayır. Onun şəxsi YouTube kanalında yüzlərlə, minlərlə izləyicisi var. Kolumbiyalı cinayətkar bir neçə film təklifləri də alıb. İnsanları necə həvəslə qətlə yetirdiyindən danışan Popay ən dəhşətli işgəncələri etiraf edib. Bir dəfə qətl əmri gəldi. Necə öldürəcəyimi özüm qərar verirdim. Gənc qız idi və çox gözəl dırnaqları var idi. Mən onları bir-bir çıxartdım, qanını stəkana doldurub içdim. Ümumiyyətlə, əgər Pablo Escobar mənə öz atamı öldürməyə əmr etsəydi, mən sorğu-sualsız atamı öldürərdim. O həm də 1989-cu ildə 27 noyabr terror aktının təşkilatçılarından biri olub. Terror aktı nəticəsində 107 insan həlak olmuşdu.